Yol patrol xidməti inspektoru toxtatıb tutdu, toxtamasına hərəkətlənib durursunuz. Yox, oladım, başqanı toxtatdı mən yenə bu anda yenə. Ya bir mat spark çıxdı bu sürülən. Yazı içki yolda hərəkətlənib durursunuz, sizi küzəti gəlib tutmuş, yəni haydovçuluq yoxlamasına sorat tutmuş, haydovçuluq yoxlamanız yox ekən. Doğrumu? Üçüncüsün dərt toxtamasından doğru. Aldın spirtli içimlik istimal qılıb, transport vasitəsini başqarğanınız üçün sud tərtibidə transport vasitəsini başqarış hüququdan məhrum olansınız, doğrumu? Sizə bilgilənən tərtibdə məmuri bəyannamə rəsmiləşdirilədi. Yəni iqtida qayda buzalığınız yüzəsindən. Yəni yol patrul xidməti inspektorunun qanuni tələbini bəcərməyəniniz şübhələn birgəlikdə təqiqçi hüccətlərsiz avtotransport vasitəsinin başqarğanınız üçün.